Belə bir sual verirəm. Müəllim şagirdləri muzeyə aparır və muzeydə şagirdlər başlayırlar müəllimin təlimatlarından çıxmağa, səs-küy salmağa, eksponatlara əl vurmağa. Bu şagirdlərdə hansı kompetensiya zəifdir? Şəxsi və sosial öyrənmək. Sağ ol. Bəli, öyrənmək. Deyirəm ki, müəllim uşaqlara deyir ki, uşaqlar yox, deyirəm ki, tutaq ki, bir insan başqa bir insana deyir ki, siqaret çəkmək sağlamlığa ziyandır. O da qayıdıb deyir ki, mən də siqaret çəkmirəm, çünki sağlamlığa ziyandır. Hansı xətaya yol verdi bu insan? Xəta. Sirkulyar arqument. Sağ ol, əla, düzdür. Yəni dediyimizi özümüzə geri qaytardı. Sirkulyar arqument. Belə bir sual verirəm. Deyirəm ki, məktəbin 11-ci sinif şagirdi Əli hələ də hansı qrupa verdiyini bilmirdi. O bütün fənləri sevirdi, hər birini eyni həvəslə oxuyurdu və hər biri haqqında yetərincə məlumatı var idi. Həmçinin də ki, Əli boş vaxtlarında hələ bədii kitab da oxuyurdu. Bu Əlidə hansı kompetensiya var? Savadlılıq kompetensiyası. Hansı kompetensiyadır ki, risk götürməyi nəzərə alır? Risk atır öz işini, öz həyatını, hər bir şeylə bağlı, yəni götür-qoy edir ki, ola da bilər, olmaya da bilər. Hansı kompetensiyaya aiddir? O şəxsi sosial. Xeyr. Müəllimlər sahibkarlıq kompetensiyasına aiddir. İş sahibi, sahibkar olan bir insan alana bilər, alamaya da bilər. Bax, bu qəbula düşmüş sualımızdır. Sonra, deməli, belə bir sual verirəm sizə. Deyirəm ki, tutaq ki, sizcə, bu sualı verim sizə, gəlin. Deməli, kurikulumda aydın məqsəd nə idi? Aydın məqsəd... Yadıma çıxıb. Yaxşı. Şagirdlərin sağlam psixologiyaya malik olması nə deməkdir? Sağlam psixologiya malik. Müəllim bütün şagirdlərə eyni sual verir. Bütün şagirdlərə eyni sual verirsə, hansı etik davranış prinsipini, hansı pedaqoji yox, etik davranış yox. Müəllim şagirdlərə eyni sualı verirsə, bütün sinifə, hansı pedaqoji tələbi pozur? Hamıya eyni sual verirsə, mən təsləhdəyici mühit. Fərqanə müəllimə.